Cəlilabadda 5 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə ötən gün günorta saatlarında Ələt-Astara magistral yolunun rayonun Ocaqlı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Cəlilabad rayon sakinləri 56 yaşlı Telman Rəfiyevin idarə etdiyi Vaz markalı avtomobillə 36 yaşlı Azər Feyziyevin idarə etdiyi Mercedes markalı avtomobil toqquşub. Nəticədə Mercedesin sürücüsü və avtomobildə olan Mütəllim Əsədov, həmçinin Vaz markalı avtomobildə olan sərnişinlər Elman və Elxan Rəfiyev qardaşları, eləcə də Elçin Abbasov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb, faktla bağlı araşdırma aparılır. Getdik. 5 nəfər ağır xəsarətlərlə xəstə Cəlilabad rayon mərkəzi xəstəxanasına qəbul şöbəsinə gətirdik. Çox surətə gəlmişdilər. Bizim dönməyimiz ona çatmadı. Şturmuz deyə bilmədi.